Rusiya bağlı məqama toxunduqda bir məsələ aydınlıq gətirmək istəyirəm. Əslində Rusiya kifayət qədər dəstəklənirdi Ermənistan daxilində. Son hadisələrə qədər artıq Rusiya yerinə şüarlarda təbii ki Birləşmiş Ştatları dəstək şüarları səsləndirilirdi ki, artıq küçələri Birləşmiş Ştatların bayraqları bəziyirdi. Bu hadisələr fonunda biz verilişin əvvəlində də müzakirə elədik. Dövlət Duması, Rusiya Dövlət Duması sədrinin Azərbaycan Avalıdinin səfəri ilə bağlı. Bunlar göz qabağında saxlasaq, Rusiyanın bəs növbəti reaksiyası olacaqmı Ermənistanın bu addımlarına, qərbə yaxınlaşmasına? Hansı formada, yəni Azərbaycana yaxınlaşmaqla mı bunu göstərəcək, yoxsa mövcud olan bəyanatların icrasını tezləşdirməklə biz görəcəyik Rusiyanın dəstəyini? Rusiya Ermənistana təzyiqi bundan sonra 1-5 artıracaq. Bu Azərbaycana dəstəklə bağlı deyil. Cənab Valodinin Azərbaycana səfəri daha çox siyasi motivlərlə bağlı idi. Çünki Rusiyanın indi düşdüyü çox ağır şəraitdə əvvəla Azərbaycan Rusiyadan tələb etdi ki, Rusiya ərazisində olan bizim soydaşlarımıza zorla Rusiya pasportlarının verilməsi prosesi dayandırılmalıdır. Çünki indiyə kimi 10 illər boyu pasportun verilmədiyi birdən-birə pasport verilir və ertəsi gün səfərbərliyə cəlb olunur Azərbaycanlılar. Bu yol verilməz bir məsələdir. İkinci iqtisadi məsələlər var. Bildiyimiz kimi Rusiya iqtisadiyyatı hədsiz sanksiyaların nəticəsində regressiya və sanasiya dövrü vəziyyətindədir. Belə bir şəraitdə Rusiyanın ciddi tərəfdaşlara ehtiyacı var. Azərbaycan Rusiya üçün həmişə ciddi, stabil, etibarlı tərəfdaş və strateji müttəfiq olub. Baxmayaraq ki, Rusiya ilə aramızda tarixdə çox anlaşılmazlıq olur, amma biz ancaq tarixə boylanıb baxsaq, gələcəyə gedə bilmərik. Rusiyanın Azərbaycanı birləşdirən çox məqamlar var və biz buna önəm vermərik. Amma bu o demək deyil ki, Rusiya tarixində şavinist, neo-imper, Azərbaycanı Rusiyanın gələcək əyaləti kimi görən Zatulin kimi geri zəkalılara biz dözməliyik. Yox. Yox, biz Qazaxıstan deyilik. Biz imkan verməyəcəyik və verməmişik ki, kimsə bizi hədələsin, bizlə ultimativ formada danışsın. Bəs bununla görə cənab Valodin, Rusiyanın hakimiyyətindəki sağlam qüvvələrin təmsilçisidir və Azərbaycanla münasibətlərin maksimum inkişafında maraqlıdır bu dəqiqə Rusiya. Ermənistanı bu necə təzir eləyəcək? Rusiya Azərbaycanla münasibətləri onsuz da inkişaf elətdirəcək. Ermənistanın özündə anti-Rusiya, rusofobiya meyilləri gücləndiyinə görə Rusiya Ermənistana birbaşa hərbi dəstək verməyə dayandıracaq. Silah satmağa davam edəcək. Mütləq. Çünki Rusiya zəif Ermənistan gərək deyil. Azərbaycana təsir və təzyiq göstərmək üçün həmişə silahlanan Ermənistan lazımdır. Bu ehtiyat variantı kimi qalır. Eyni zamanda Ermənistan daxilində ruspərəst qüvvələrin hadisələri təsir imkanları artırılacaq. Ona görə mən bu ayın sonlarından gələn ayın ilk 2 həftəsində Ermənistan daxilində vəziyyətin daha da ağırlaşacağını indidən çox asanlıqla proqnozlaşdırıram. Çünki Rus pərəst qüvvələr daha aktiv fazaya keçməyə əmrini alıblar. İrana gəldikdə isə ağırlaşacaq dedim, bu hakimiyyət daxili bir siyasi xaosdan nəzərdə tutulur. Yox, xaos olmayacaq. Ümumiyyətlə, geosiyasət özü idarə riyaziyyatda, riyazi topologiyada idarə olunan xaos nəzəriyyəsi var. Birinci, məsələn, Amerikanın çox dırnaq arası gözəl təcrübəsi var. Amerika bir bölgədə xaos yaradır, sonra öz qüvvələrini yeridir, güya o xaosu idarə edir və həmən dövləti xilas edir. Halbuki həmən dövlət rahat, firavan həyatını yaşayırdı. Amerika gələnə qədər. Gəldi, aranı qatır, qan dizə çıxır, sonra isə gəlir, xilas edir. Buna idarə gəsiyyatı idarə olunan xaos edir. Rusiya da bundan istifadə edir bu dəqiqə. Və idarə olunan xaosun çox tipik bir primitiv nümunəsi Ukraynanın 4 vilayətinin güya referendum nəticəsində Rusiya birləşməsi idi. Bununla da Rusiya həmən ərazilərin Rusiya ərazisi olmasını elan edir və Ukrayna ordusunun həmən ərazilərdə istənilən hərbi əməliyyatı Rusiya qarşı hərbi əməliyyat olacaq. Bu situasiya Ermənistanda da təkrarlanacaq. Təsəvvürün ki, Xankəndidə cəmisi 17 nəfər Rus yaşayır. Amma Xankəndidə Rus icması yaradılıb və prezident səviyyəsində Ermənistanda qəbul edilir. Rusiya pasportdan veriləcəyi şayiəsi buraxılır. Verilsin Rusiya pasportu. Əgər Qarabağlı ermənilərdən bir nəfər Rusiya pasportu alarsa, avtomatik olaraq onlar xarici ölkə vətəndaşları olacaqlar və bu legitimləşəcək. Azərbaycanda isə Azərbaycan Xarici İşlər Nazirliyindən rəsmi qeydiyyata alınmamış xarici ölkə vətəndaşları dərhal deportasiya olunmalıdır. Ya xoşluqla, ya zor gücünlə. Yəni, ermənilər bunu düşünməmiş eləyirlər Rusiyanın bəzi məmurlarının və dövlət qurumlarının yardımı ilə. Amma bu çox düşünülməmiş yardımdır. Regionda hadisələr necə olacaq? Mənim fikrimcə, yaxın həftələrdə hadisələrin səngiyəcəyini gözləməyə bəsdir. Atışmalar davam edəcək. Ermənilərin bizə hazırladığı sürprizlər dırnaq arası tapmağa davam edəcəyik. Çünki hadisələrin nizamlanmasında yalnız və yalnız Azərbaycan
Türkiye, Britanya, Almanya maraqlıdır. Fransa, Rusya, İran və ABŞ hadisələrin maksimum gərgin tonusunu saxlanması, aşağı perigeyə düşməsinə imkan verməmək, daim apogeydə saxlanmasına çalışacaqlar. Diplomatik lüğətdə başqa sözlər deyiləcək, real işdə isə xəncər və plaş cəngavərləri başqa iş görəcəklər. Və o başqa işlərdə də çalışacaqlar ki, mümkün qədər vəziyyət gərgin olsun və bu hər bu bulanıq suda çox belə primitiv dilindən desəm, hər öz balığını tutmağa çalışsın. Amma unudurlar ki, həmən bulanıq suyu artıq iki boru birləşib, o su birliyi bu çox yaxın vaxtlarda süzülüb gedəcək.